Rusiya bir neçə gün ərzində Ukraynaya hücum edəcək. Bu sözləri ABŞ prezidenti Joseph Biden xüsusi çıxışı zamanı bildirib. Onun sözlərinə görə Rusiyanın Ukraynaya hücumunu gözləmək üçün bütün əsaslar var. Bu bir neçə gün ərzində baş verə bilər, Biden deyib. Biden həmçinin müharibə riskinin çox yüksək olduğunu qeyd edib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə Ukraynanın NATO-ya qəbulundan sonra Kiyevin Krımı qaytarmaq məqsədinin olduğunu, ABŞ və müttəfiqlərini birbaşa silahlı münaqişəyə cəlb etmək istəyi ilə bağlı real təhlükə barədə hər kəsi xəbərdar edib.